Davam edirik. Vətənə canını fəda edərək torpaqlarımızın azadlığı uğrunda şəhidlik zirvəsinə ucalan Məmmədov Natiqin həyat hekayəsindən əməkdaşlarımız reportaj hazırlayıb izləyək. Şəhid Məmmədov Natiq İltifatoğlu 1993-cü ildə Neftçala rayon Banka qəsəbəsində dünyaya gəlib. Natiq güləriz, səmimi, mehriban, zarafatçıl, ailəcanlı, böyüklə böyük, kiçiklə kiçik olmağı bacaran, düşüncəli, vətənpərvər, bütün müsbət insani keyfiyyətləri özündə əks etdirən bir insan idi. Deyirlər, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Şəhidimiz qürbətdə yaşasa da, müharibə başlayan ərəfələr vətənə dönərək torpaqların müdafiəsinə qalxır. O, Qubadlıda gedən döyüşlərdə qəhrəmanlıq tarixi yazıb. Döyüş yoldaşları qeyd edib ki, şəhidimiz şəhadət şərbətini içdiyi zaman Allaha şükr edib, kəlmə-i şəhadətini deyib və gözlərini əbədi olaraq yumub. Bugün hər birimiz şəhidlərlə fəxr edirik. Çünki 30 illik Qarabağ həsrətini bizlərə qələbə sevinci ilə əvəz ediblər. Ruhunuz qarşısında baş əyirik şəhidlərimiz. 27 il yaşadı, kişim yaşadı. O yaşayışından 27 ildə bir də acı söz. Ancaq atıya, anaya, evə, eşiyə. Bağlı uşaq idi. 6 il Rusiyada yaşadı, 6 ildə. Gündəlik, hələ bir gündə olsa, danışmamış yata bilmirdim. Zəng elədi, adilimi təbrik elədi. Ondan sonra yata, sonra məndən də bəzi sonra anasına zəng elədi. Təbrik elədi, ondan sonra ayın 8-də xəbər gəldi ki, şəhər. Elinə, obasına, vətəninə də can yandıran bir oğlan idi. Nadir nə istəyirdisə o eləyirdi. Gücü çatdı, çatmadı. O gəlirlər, danışırlar, eşidirik. O cəhbədə də necə oğul olduğu, necə vətənə can yandırdığını mən görməmişəm. Görüb danışanlar deyir, onlardan da mən nəticə çıxadır deyirəm. Nadir vətənpərvər oğlan idi. Nadir vətənin, elin, obasın, əskər yoldaşların sevən oğlan idi. Onu gələnlər dedi, özü də deyirdi ki, mən xətirin istədiyi adamı ömür boyu da istəyib əzizləyirəm. Natiq belə oğlu idi. Bütün evlatlar Natiq kimi evlat olsun. Bütün oğullar, bütün analara, atalara Natiq kimi Allah bəxti talihi yox, özünün şıxlığı kimi oğul qismət edilsin. Bizim qardaşımdan belə bir arzumuz var idi ki, əvvəl atamla, sonra da bizim dördümüzü bir də portretini zətirər, evimiz ən yaxşı yerinə qoyarıq qalır. Ata, ana, hamısını mənə demək olar ki, bir insan həm mənə ata, ana, bacı, qardaş, hamısı olub. Düşünün ki, ətrafda bir insan, məsələn, mənim atam, anam, oğlum itirib, nə bilim, digər qohumlarım, əziz bildi bir insanı itirib, amma mən həyatımda atam, anam, bacı, qardaşım itirmiş kimiyəm. Döyüş yolumuz bir yerdə olub, bir yerdə döyüşmüşük, bir yerdə bütün çətinliklərdə bir yerdə olmuşuq, bir yerdə şəhidlərimizi, yaralılarımızı bir yerdə təxliyə eləmişik, düşmənin üstünə bir yerdə irəliləmişik. Yuxusuz gecələrdə, susuz dağlar başında bir yerdə olmuşuq. Yəni, bütün çətinlikləri indi də gözüm qabağında ki, hər bir şey bir yerdə idi. Yəni, Natiq mərd oğlan idi, mərd döyüşçü idi. Mən onu hərbidə görmüşəm amma təkcə. Yəni, mərd döyüşçü idi, qorxmaz idi, igid idi. Heç bir yaralımızı, heç bir şəhidimizi neytral zonada qoymazdı. Natiq həqiqətən də fəxr eləməli oğul idi. Həmişə fərqlənməyi sevən oğul idi və bizlərə nisbətən o fərqləndi. Rəhmiyyə Hüseynova, Səmil Şahlaroğlu, Dünya TV.